40-70. Bizde gördüğümüz gibi 40-70 ise şu bucağın üzerinde 180 derecede 20 bura ayrılırsa onda ASD bucağına neçə derece kalacak? 50 derece. Diğer tarafa bakalım 40-20. Gördüğümüz gibi 40-20 ile neylemek olar? Bildiğimiz gibi 20-20 bize ne verir? 40 verir. Onda bir tane D'den BC'ye D'ye beraberdir. BD düz xətti parçası çəksək, gördüyümüz kimi 40-40. Deməli, 40 dərəcə, 20 dərəcə. Xarici bucaq ona qonşu olmayan daxili bucaqların nə idi? Cəmi. Deməli, almış oluruq burada 20-dir. Deməli, BD bərabər DY, o da bərabərdir YS bizə nə verəcək? 2. Bu 1. Digər tərəfə baxırıq. Gördüyümüz kimi 40 bir də bizə nə var? 50. 40 ilə 50-nin cəmi bizə nə verir? 90. Onda hər iki təpədən, D təpəsindən bir də A təpəsindən hündürlüklər çəksək, oxşar üç bucaqlar almış olduq. Çünki hər birində 40-50 bucağı nədir? Var. Buna deyə bir DH, bu da olsun bir də DF. İndi baxaq bura. 40-50. Deməli, onda bizə yenə bura 40, bura nə qalacaq? 30. DF-ə mən bir A desəm, AD-miz olacaq 2A. Və AF-imiz olacaq A kök altında 3. Digər tərəfə baxırıq. Biz bilirik ki, 40-dırsa 70, 70. BA-mız bərabərdir BC-yə. Onda bu tərəf BA BC-yə bərabərsə 2 üstər 2A-dırsa, onda bura 2, burada nə olacaq? 2A. Bərabər yanlı üç bucağın hündürlüyü həm tənbölən, həm də nədir? Mediandır. Onda buranda A almış oluruq. Buranda A almış oluruq. İndi baxaq bu üç bucaqlara. Gördüyümüz bu üç bucaqlarda nə almışıq? Oxşarlıq. İki bucaq bərabərsə üç bucaqlar nədir? Oxşar. Bura A, bura 2. Bura A kök 3-dürsə, onda X də bunun 2-nin nə olacaq? Kök 3 misli. Onda almış oluruq. X bərabərdir nəyə? Kök 3-ə.